Vətən nədir? Bugün prezidentin yürütdüyü siyasətdir. Daha doğrusu siyasi xəttdir. Nədir vətən? Prezidentin addımında üzə çıxan surətdir. Bu surətin arxasında möhkəm duran millətdir. Vətən sözü dilimizin əzbəridir. Vətən Ulu Heydərimin əsəridir. İndi onun davamını ilham yazır. İlham yazır o səhifəyə vətənimin ağ gününü, vətənimin ağrısını, vətənimin düyününü. Yazır uzaq-uzaq səfərləri, söhbət tutan səhnələri, vətənimin qətiyyətli addımını yazır İlham. Bu yazmağa haqqı ona xalq veribdi. İnanıbdı millət ona, öz oğluna, Heydər kimi öndərimin sözlərinin davamına. Əzizlərim, bir sözümü deyim gərək, prezidentin ətrafında gərəkdir ki, birləşək. Mən başıma əysəm yana, sən başına əysən yana, güllə dəyər Azərbaycan bayrağına. Niyə dəysin? O bayrağı biz ölümlə, qan qadayla ucatmışıq. Əzizlərim, ona görə prezidentin ətrafında sıx birləşək. Onun hər sözünə, hər kəlməsinə gərək biz də bir can deyək. Bir sözlə Azərbaycan deyək. Nə gözəl, bir sözlə Azərbaycan. Mən hər bir kəlmə danışılanda içimdən ona uyğun şeir keçir. Ona görə də vətən haqqında bu şeir gəldi içimdən. Yəni, vətən haqqında olan silsilə şeirlər səndə çoxdur, Məlikə. Hər zaman onları ifa edəndə səndəki o, deyərdim, o intonasiya, səndəki o, deyərdim, o həyəcan istərsəməz, yəni gözlərinə səyir. Valla, mən bunu özüm-özümə, mənim vicdanım, mənim əqidəm, özüm-özümə söz vermişəm ki, mən Azərbaycan haqqında şeir söyləyəndə mütləq orada Heydər Əliyevin adı anılmalıdır, mütləq. Misal üçün, doludur valla qəlbim şeirlərlə, o qədər vaxtında çatmaz mənim, o qədər qəlbimdə olan böyük sevgi var ki, çatmaz zaman mənim söylədiyim şeirlərin hamısını söyləməyə. Misal üçün, şeir gəlmişəm huzuruna, haqdan gələn möhtəşəm əbədi liderimiz Heydər Əlirzoğlu. Sənin ruhun köməyim, hikmətinlə möhkəməm, adınla daşıyacam ömrü ölənə qədər. Bir dövlət qurmusan ki, haqqın adına layiq. Bir bina tikmisən ki, tuncdan möhkəm təməli. İlhamdır şah əsərin. Bir sevgi böyütmüsən, hələ görməyib tarix. Min il sonra da bəlli gələcək çox səməri. Adınla and içməyə, haqqın var, inadın var. Müqəddəslər önündə and içmək də savabdır. Haqqını dananlara şeirlərim cavabdır. Sənin əmanətindir müstəqil Azərbaycan. Qarşında baş əyirəm, qəbul et bu sevgimi. Sevgim dəniz kimidir. Bugün vətən mülkünü bürüyən bu ehtişam, bilirəm şad ruhunu, bax yenə də şad edir. Çoxdur, uzundur, vaxt azdır. Təşəkkür edirəm. Yəni, qəlbim doludur, valla. O qədər sevgim var ki, torpağıma, böyüyümüzə. Yəni, o qədər mən o illəri görən bir insan kimi, mən bu şeirləri ürəkdən söyləyirəm. Mən 89-cu ildə sənətə gəlmişəm. O illəri mən görmüşəm. O illərdə biz, var idi ki, qastrol səfərlərimiz var idi. Valla, bu danılmaz həqiqətdir. Biz Sabirabad tərəfə gedirdik, bizi yarı yoldan qaytardılar ki, özümüz qardaş-qardaşı qırırdı. Qan qırğını gedirdi, qardaş qırğını gedirdi. Bu qırğını saxlayan dahi şəxsiyyət oldu. Bu qanı dayandıran dahi şəxsiyyət oldu. Necə şeirlər, illər, əsrlər keçəcək şeirlər yazılacaq? Millətimin ürəyində nəsil-nəsil göyərən ilk məhəbbətsən. Sən nağla, əfsaniyə çevrilmiş bir həqiqətsən. Qəlbimizin içindəsən, dilimizin ucundasan, dastandasan, layladasan, nəğmədəsən, şeirdəsən. Azərbaycan dünyasının hər yerində, hər yerdəsən. Qoy eşitsin bütün dünya, sən əbədi prezidentsən.